Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli və çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağıyevin YouTube-da İlqar Ruslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bu sizlərlə kanalımızda 2055-ci görüşümüzdür. Bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq, dövrümüzə, zəmanəmizə uyğun şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şeirlərin sizlərə faydası toxunursa, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bu dəfə sizlərə görkəmli şairimiz mərhum Zəlimxan Yaqubun eyni adlı şeirinə nəzirə olaraq yazdığım bir şeiri təqdim etməyə çalışacağım. İnanıram ki, bu şeiri də bəyənəcəksiniz. Sizlərə təqdim etmək istədiyim şeir belə adlanır: Zarafat gəlməsin sənə bu dünya. Şairdir, əməli ilə şanlı tarix yazan var. Öz yurdundan qaçqın düşüb azan var. Öz əli ilə öz qəbrini qazan var. Zarafat gəlməsin sənə bu dünya. Fitnə, fəsad sallanar hər kolundan. Həqiqəti döndərər öz yolundan. Şərəfsizin tutub dartar qolundan. Zarafat gəlməsin sənə bu dünya. Dara düşən deyir Allah böyükdür. Məhşərdə qıl körpü incə bir tüşdür. Yoxsulluq insana ən ağır yüşdür. Zarafat gəlməsin sənə bu dünya. Kimi var dövlətə olubdu əsir. Kimi tiçdirirdi imarət, qəsir. Kimi cəllad olub, neçə baş kəsir. Zarafat gəlməsin sənə bu dünya. Olur torpaq yolun palçığı, tozu. Dəli sob adama deyərlər hozu, qarğalar sındıra bilirlər qozu, zarafat gəlməsin sənə bu dünya. Köhnə paltar, ya zər libas giyəni, pendir çörək, ya aş plov yiyəni, məzar seçmir varlı kasıb deyəni, zarafat gəlməsin sənə bu dünya. Varlı yeyər qoz fındıq şabalıqdan, susuz bəndə imdad umar buluddan, həm saz olar, həm paz olar palıddan, zarafat gəlməsin sənə bu dünya. Bayquşu, qarğanı, qaçsan qəfəsə, gəlməz heç vaq oxumaq üçün həvəsə, dünya möhtac bir quruca nəfəsə, zarafat gəlməsin sənə bu dünya. Leysanı var, daşqını var, seli var, tufanı var, boranı var, yeri var, zəlzələsi, mincir fitnə, feli var, zarafat gəlməsin sənə bu dünya. Mərdi qova-qova salar tələyə, o sahibdir hər hiləyə, kələyə, ifritəni döndərər latmələyə, zarafat gəlməsin sənə bu dünya. Bağışlamaz böldürəni, böləni, adətidir, tez unudar öləni, lapşah edər dilənçini, köləni, zarafat gəlməsin sənə bu dünya. İlqar, İlqar dəyməz hər dərdinə yanasan, özünü dünyaya hakim sanasan, cəhd eləmə hər sirrini qanasan, zarafat gəlməsin sənə bu dünya. Cəhd eləmə hər sirrini qanasan, zarafat gəlməsin sənə bu dünya. Zarafa, gəlməsin sənə bu dil. Dinlədiyiniz üçün çox sağ olun. Təşəkkür edirəm, əziz dostlar. Minnətdarlığımı bildirirəm. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Ruslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ salama, xoşça qalın.